Yeni il bayramı haqqında maraqlı məlumatlar öyrənmək istəyirsinizsə, məni sonacan dinləyin. Dəstək olmaq üçün videonu bəyənməyi, şərh yazmağı və kanala abunə olmağı unutmayın. Əvvəlcə bundan başlayaq. Milad bayramı yoxsa yeni il? Bəziləri hələ də milad bayramı ilə yeni ili eyniləşdirir. Bəs əslində necədir? Ümumiyyətlə, xristianlıqda iki böyük bayram var. Milad və Pasxa bayramı. Milad bayramında Peyğəmbər İsa Məsihin insan bədənində dünyaya gəlməsi, doğulması qeyd edilir. Beləliklə, bu bayram simvolik olaraq 25 dekabrda keçirilir. 31 dekabrda isə bir ilin, yeni başlanğıcın gəlişi qeyd edilir. Yəni, yeni ilin milada heç bir aidiyyəti yoxdur. Yeni il bayramının yaranmasının isə ən azı 25 əsrlik tarixi var. Məlumata görə ilin dəyişməsinin bayram etmək adəti ilk dəfə qədim Mesopotamiyada yaranıb. 12 gün davam edən təntənəli mərasim adətləri sonralar Yunanıstana və Qərbi Avropaya yayılmağa başlayıb. Şam ağacını bəzəmək ənənəsi ilk dəfə orta əsrlərdə, müasir Almaniyanın ərazisində əmələ gəlmişdi. 1 yanvardan etibarən yeni ili 1. Piotrun sərəncamından sonra qeyd etməyə başladılar. İlk dəfə Şaxta Baba 1840-cı ildə Odayevskinin İriney Babanın nağıllarının personajı kimi xatırlanır. Qarqız və Şaxta Baba isə Sovet vaxtlarında yaranmışdılar. İlk dəfə 1937-ci ildə bayramda Qarqızının və Şaxta Babanın dueti baş tutmuşdu. Rəsmi olaraq yeni ilin əsas personajının, yəni Şaxta Babanın ad günü 18 noyabrda qeyd edilir. Qarqızın vətəni Kastrom əyalətidir. Qarqızı piyesinin müəllifi Aleksandr Astrovski də Kastrom əyalətindəndir. İspaniyada və Kubada yeni ildə 12 üzüm yemək kimi bir adət var. Yeni ildə fişəng partlatmaq adəti Asiyadan gəlib. Bunun mənası ondadır ki, fişəng nə qədər rəngarəng və yüksək səsli olsa, pis ruhlar bir o qədər qorxarlar. Santa Clausun maralların adı Dasher, Dänner, Prancer, Vixen, Comet, Donner, Blitzen'dir. Şimali Amerikada sürünün başçısı qırmızı burunlu Rudolf'dur. Kipirdə Şaxta Babanı Vasili kimi adlandırırlar. Kambocada Şaxta Baba əvəzinə İstilik Babadır. 19-cu əsrin ortalarında İsveçdə ilk şüşədən düzəldilmiş şam ağacı oyuncaqları əmələ gəlmişdi. İlk milad açıqcası isə ilk dəfə İngiltərədə 1843-cü ildə əmələ gəlmişdi. Kanala dəstək olmaq üçün videonu bəyənməyi, şərh yazmağı və abunə olmağı unutmayın.